وذكر فإن الذكرى تنفع المؤمنين. سنتكلم بإذن الله تعالى عن بعض الآداب الإسلامية. İndi isə bəzi İslam ədəblərindən danışacağıq. نعم. إفشاء السلام لابد أن تسلم على من عرفته ومن لم تعرف. İslam ədəblərindən biri salamı yaymaqdır. Və bu salamı yaymaq insan hər bir kəsə salam verməlidir. هر bir müsəlman istə tanıdığı müsəlman olsun, istə tanımadığı olsun. نعم. وتبدأ دائما تبدأ بالسلام قبل الكلام. Mütləq danışmazdan öncə də birinci salamla başlamaq lazımdır. تسلم اذا دخلت وتسلم اذا خرجت. Bir insanların yanına daxil olduqda salam verirsən, onların yanından çıxdıqda da salam verirsən. نعم والمصافحه فقط الرجال يصافح الرجال والنساء يصافح النساء. Amma əllə görüşmək isə bu yalnız eyni cinsə aid. Məsələn, kişilər kişilərlə əllə görüşə bilər və qadınlar da qadınlarla əllə görüşə bilər. ومصافحه المراه الاجنبيه كبيره من كبائر الذنوب. Naməhrəm qadınla əllə görüşmək böyük günahlardan biri sayılır. نعم يسلم الصغير على الكبير. Salamın ədəblərindən bir də odur ki, az yaşlı özündən böyüyə salam verir. Akmel es-salam 30 dərəcə es-salamu aleykum və rahmetullahi və bərəkətuh. Salamın ən kamil şəkli, hansı ki ona 30 savab var, o salamu aleykum və rahmetullahi və bərəkətuh kəlməsidir. Naam və 20 dərəcə es-salamu aleykum və rahmetullah. 20 dərəcəlik Assalamu alaykum wa rahmatullah deməkdir. Naam wa assalamu alaykum hada 10 dərəcət. Amma assalamu alaykum demək isə 10 dərəcədir, yəni 10 səbəb var. Naam wa assalam min asbab jalb al-muhabba wal-mawadda bayna al-muslimin. Salamı yaymaq müsəlmanlar arasında sevginin və məhəbbətin yaranmasına, onları birləşdirməyə əsas olan səbəblərdən biridir. Naam qabla an yadkhul ila al-manzil qabla an yadkhul al-manzil yasta'zin imma bidaq al-bab aw al-jaras. İnsan evə daxil, bir yerə daxil olmazdan əvvəl izin almalı. Kimisə evinə gəldikdə izin almalı. Ya qapını döyür, ya zəngi basaraq izin almalı. Naam, və la yanzur. Heç zaman qapıdan baxmamalı, içəri baxmamalı. Və yəqul əssəlamu əleykum, ədxul. Həmçinin salam verir ki, salam əleykum, daxil olmaq olarmı deyərək izin istəyir. Naam, və la yumkin an yədxul el-beyt min dun isti'zan. Yəni, izin almadan evə daxil, kimisə evinə daxil olmaq İcazəli deyil. Nəam, vallahu əlam. Düzünü Allah bilir.